Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə şirin qovurma hazırlayacağım. Əvvəlcə soğanı doğrayırıq. Soğana su əlavə edib pörtürük. Yağ əlavə edirəm. Xırda kütlələri soğanın üzərinə düzürəm. Duz, isiyot, sarı kök əlavə edirəm. Qarışdırıram. Nar şirəsi əlavə edirəm. Albuxara əlavə edirəm. Üzərinə qara gəvavə qurusu tökürəm. Üzərinə qaysı əlavə edirəm. Şirin qovurmamız hazırdır. Hamınızdan hoş olsun. Kanalıma abunə olmayı və bəyənməyi unutmayın.